Rusiya-Ukrayna müharibəsində də hərbi əməliyyatlar fasiləsiz davam edir. Həm cəbhədə, həm də siyasi müstəvidə iki ölkə arasında gərginlik yüksək həddədir. Qarşılıqlı açıqlamalar var. Həmişə olduğu kimi məlumatları Kiyevdən efirimizə qoşulan xüsusi müxbirimiz Amal Alışarı bizə çatdıracaq. Amal, axşamınız xeyir olsun. Efirimizdə salamlayırıq sizi. Vəziyyət necədir? İstəyirsiniz gəlin elə cəbhə xəbərlərindən başlayaq, Amal. Salam Mümtaz. Cəbhədə vəziyyət dəyişməz olaraq qalır. Döyüşlər gedir. Hərbi qərargahın bugünə olan məlumatına görə Ukrayna cəbhəsi həm Donbasda, həm də cənub xəttində Rusiya qoşunlarının hücumlarına uğurla müqavimət göstərir. Texniki və fiziki itkilər olsa da strateji mövqelərdə itki yoxdur. Hərbi gedişatı, bəli, qeyd etdiyin kimi rəsmi Kiyevdə diqqətlə izləyir və buna dair açıqlamalar var. Prezident Zelenski bugün növbəti dəfə xalqa müraciət etdi. Prezident deyir ki, havalar soyuduqca Rusiya Ukraynanın enerji mənbələrinə, istixanalara və elektrik stansiyalarına yenidən hücumlar düzənləyəcək. Gözləntilərimiz belədir. Növbəti dəfə blackout ola bilər və buna həm hərbi texniki baxımdan, iqtisadi baxımdan, həm də mənəvi baxımdan hazır olmalıyıq. Ancaq Rusiya bilsin ki, ötən ilki kimi sadəcə müdafiə olunmaqla kifayətlənməyəcəyik. Əgər hücumlar gerçəkləşərsə, biz də onların enerji mənbələrini vuracaq. Nə qədər hücum edəcəklərsə, eyni dərəcədə cavab verəcəyik, deyir Zelenski. Digər yandan, Danimarkanın müdafiə naziri Kiyevdə rəsmi səfərdədir. O, bugün Ukraynanın müdafiə naziri Rüstəm Ümərovla görüşdü. Ölkələr arasında qarşılıqlı hərbi əməkdaşlıq müzakirə olundu. Amma heç kəsə sir deyil ki, görüşün əsas mahiyyəti F-16 qırıcı təyyarələrindən ibarət idi. Qapalı keçən görüşün ardından Rüstəm Ümərov mediaya açıqlamasında dedi ki, Ukraynalı pilotların F-16-larla təlimləri davam edəcək və sevindiricidir ki, bu qırıcı təyyarələrin cəbhədə tətbiqinin sürətləndirilməsinə dair həmkarımla anlaşdıq. Günün diqqət çəkən xəbərlərini bölüşdüm. Mümtaz, buyur. Təşəkkür edirik. Amal, ətraflı məlumat üçün çox sağ olun.